Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Təhsil mediada düzgün baxışın formalaşdırılması üsulları layihəsi çərçivəsində növbəti buraxılışımızla sizin qarşınızdayıq. Bugünkü verilişimizi də Elm və Təhsil Nazirliyinin dəstəyi, Tərəfsiz Jurnalistlər İctimai Birliyinin təşkilatçılığı ilə sizə təqdim edirik. Təhsil jurnalistlərinin öz fəaliyyətlərində rastlaşdıqları nə kimi çətinliklər var? Bu mövzu ətrafında müzakirə etməyə çalışacağıq. Studiyamızda canlı bağlantı ilə dəyərli qonağımız isə Təhsil jurnalisti Məzahir müəllim Məmmədli olmalıdır. Hər vaxtınız xeyir olsun Məzahir müəllim. Dəvətimizi qəbul edib bizimlə bərabər olduğunuz üçün təşəkkür edirik. Salam, mən də sizə uğurlar arzulayıram. Məzahir müəllim, ilk olaraq bu sualla verilişimizə başlamaq istərdik. Təhsil jurnalistləri öz auditoriyalarını seçən zaman nələrə diqqət etməlidirlər? Ümumiyyətlə kimlərə xitab edəcəklərini necə müəyyənləşdirməlidirlər? Biz bir təhsil jurnalisti olaraq ilk olaraq sizin bu fikirlərinizi eşitmək istəyirik. Təhsil ictimaiyyəti, təhsil jurnalistləri daha doğrusu münasibətlərini belə qurmalıdır ki, yəni xitab elədiyi auditoriyada ümumilikdə bütün Azərbaycan ictimaiyyəti cəmiyyətidir. Çünki hər bir ailədə təhsillə bağlı mütləq ki, kimsə var. Kimisə şagird qismində, kimisə tələbə qismində, kimisə ailə təhsil müəssisəsində ya ümumi təhsil məktəblərində işçi kimi əlaqəlidir. Yəni təhsildə təhsillə əlaqəsi olmayan elə bir deyək ki, ailə yoxdur. O baxımdan elə düşünürəm ki, təhsil jurnalistlərinin bu məsələdə məsuliyyəti bir qədər digər jurnalistlərdən fərqli olaraq artır. O ki, qaldı auditoriyaya necə müraciət eləmək məsələsinə, mən elə başa düşürəm ki, təhsil jurnalistləri bu məsələ müraciət eləməzdən əvvəl düşünməlidir. Deməli, mən eləməlidir özü üçün ki, problem nədədir? Yaxşı olar ki, deməli, mütəhsil haqqında qanundan xəbər olsun. Mütəhsil haqqında qanunu bilmədən o aidiyyəti orqanlara, tutaq ki, icra orqanına, Elm Təhsil Nazirliyinə, onun agentliklərinə sualın qoyuluşunda da çətinliyini çəkəcək. Ona görə düşünürəm ki, təhsil jurnalisti hər şeydən əvvəl yaxşı olar ki, elm və təhsil haqqında müzakirə olan qanunların da işində iştirak eləsin. Məsələn, Milli Məclisdə bu məsələlərin müzakirəsi zamanı yaxşı olar ki, deməli, təhsil jurnalistlərinin də rəyi, mövqeyi nəzərə alınsın. Digər tərəfdən dövlət qurumları ilə təhsil jurnalistlərinin işləməsi mövzusu da var. Az öncə qısa olaraq bu məqama müəyyən qədər toxundunuz. İstərdim bunu geniş şəkildə müzakirə edək sizinlə. Ümumiyyətlə, təhsil jurnalistləri dövlət qurumları ilə necə işləməlidirlər və bu məsələlərdə hansı məqamlara xüsusilə diqqət yetirməliləri gərəkdir? Bildiyimiz kimi, təhsildə deməli, dövlət qurumlarının hər biri ilə birbaşa əlaqələri zəruri edən faktor var. Deyək ki, fövqəladə bir hadisə baş verir, mütləq məktəb göz önünə gəlir. Qar yağdı, tufan qopdu, məktəbin damı uçdu, nə bilim, yollar bağlandı. Bu məsələlərlə bağlı mediada, xüsusilə təhsil jurnalistləri arasında artıq əlçatanlığı təmin olunması üçün mütləq lazımdır ki, bir qurumlarla əlaqələri yaratsınlar. Bunun üçün Fövqəladə Hallar Nazirliyinə və yaxud da ki, müvafiq icra orqanları olan Elm Təhsil Nazirliyinə, ona qeydliklərinə əlaqələri qurmaq problemləri yaxşı qurulmalıdır. Mən düşünürəm ki, bu məsələlərdə bayaq qeyd elədiyimiz kimi jurnalistlərin öhdəsi təhsil jurnalistlərinin üzərində böyük məsuliyyət düşür. Bu məsələn bir vaxtlar Sovet dönəmində mətbuat orqanlarının hərəsinin ayrıca şöbələri var idi. Deyək ki, biri sosial işlə bağlı idi, biri elm təhsil mədəniyyətlə bağlı idi, biri siyasətlə bağlı idi. Bu jurnalistlərin hər biri digərlərinin işinə qarışmırdılar. Amma Azərbaycan müstəqillik qazanandan sonra bu məsələdə bir qədər elə bir canlanma yarandı. Çoxlu sayda mətbuat orqanları qeydiyyatdan keçməyə başladı. Və ən nəhayət, Elm Təhsil Nazirinin özünün resursları var ki, bu Azərbaycan müəllimi, Azərbaycan məktəbi, Azərbaycan müəllim qəzeti, nə bilim, bir neçə resursları var. Amma müstəqil fəaliyyət göstərən bir 5-6 deyək ki, təhsil saytı, mediyası var ki, bunlarla bu qurumlardan olan nümayəndələrin deməli, fəaliyyət istiqamətində müəyyən problemlər var.
Azərbaycanda təhsil jurnalistikası ilə bağlı problemlər həm də belə ondan başlayır ki, biz auditoriyanı seçməklə bağlı müəyyən problemlər yaşayırıq. Deyək ki, bir fövqəladə hal baş verdikdə, Fövqəladə Hallar Nazirliyinin yəni bu məsələ ilə bağlı bir rəsmisini tapmaqda çətinlik yaranır. Deyək ki, Elm Təhsil Nazirliyinin aidiyyəti indi artıq agentliklər də yaranıb. Ümumi təhsil məktəbində baş verən hadisələrlə bağlı gərək biz ümumi təhsil üzrə agentliyin nümayəndəsini tapaq, mətbuatla əlaqə sahəsinin nümayəndəsini. Ali təhsil məsələsində baş verəndə, tutaq ki, ali təhsil mətbuat xidmətləri ilə əlaqəni qurmaq, bilirsiniz ki, burada da bəyən problemlər var. Bir neçə ali təhsil müəssisəsi mətbuat xidməti var ki, bunları çox asanlıqla tapmaq olur və yaxud da ki, rektorların müəyyən qədər əl çatandır. Deməyim odur ki, bizim auditoriya deməli, yaranmış vəziyyətlərlə bağlı məsələnin həlli kifayət qədər problemlər yaradır. O ki, qaldı Azərbaycanda təhsil jurnalistikasının deməli, özünə səviyyəsinə mən çox üzr istəyirəm həmkarlarımla, yəqin ki, mən düz başa düşəcəklər. Yəni, bu Azərbaycanda ixtisaslaşan jurnalistlərin heç birinin fakültəsi, deməli, məzunları arasında xüsusi ixtisaslaşmış mütəxəssislər yoxdur. Yəni, yaxşı olar ki, Bakı Dövlət Universitetinin jurnalistika fakültəsində, Azərbaycan Dillər Universitetinin nəzdində fəaliyyət göstərən jurnalistika filologiya fakültəsində, o cümlədən Bakı Slavyan Universitetinin nəzdində fəaliyyət göstərən jurnalistika fakültəsində heç olmasa müəyyən bir dövrdən sonra ikinci, üçüncü və yaxud da sonuncu kurslarda bir ixtisaslaşma olardı. Təəssüf olsun ki, bunlar heç biri yoxdur. Ona görə də Azərbaycanda sırf deməli, təhsil jurnalistikası deyilən bir institut formalaşa bilməyib. Məzarə müəllim, verilişimizin alt başlığı olaraq təhsil jurnalistlərinin fəaliyyətlərində hansı çətinliklərlə rastlaşa bilirlər? Yəni, söhbət təhsil jurnalistlərinin öz fəaliyyətlərini həyata keçirdikləri zaman rastlaşdıqları çətinliklərlə bağlı gedir. Siz müəyyən məqamlara toxundunuz. Sonda elə bununla bağlı da sual ünvanlamaq istərdim ki, bir qədər də konkret danışsaq. Bu məsələlərlə bağlı siz də müəyyən təcrübəniz var və bu mövzuların hər birini təbii ki, deyək ki, jurnalistika sahəsində sorğuların aparılması var, tədqiqatların aparılması var, müsahibələrin alınması və bunların hər biri həyata keçirilən zaman müəyyən çətinliklər bəzən olur. Ya lazımi mənbələri kifayət qədər tapa bilmirik və yaxud da bizim suallarımızı cavablayacaq şəxslər tapılmır və yaxud deyə bilər ki, aidiyyatı qurumlara biz müraciət etdiyimiz zaman cavablar olduqca gec bizə verilə bilir. Yəni bu kimi və yaxud daha başqa bir problemlərlə rastlaşa bilirik. Sizin də öz təbii ki, fəaliyyətinizdə, təcrübənizdə rastlaşmış olduğunuz bu və digər məsələlər, problemlər ola bilər. İstərdim ki, elə bir bizi izləyən təbii ki, jurnalistlər də olacaq. Onlara da sizin fikirlərinizi biz çatdıraq ki, bir jurnalist olaraq, təhsil jurnalist olaraq öz həmkarlarınıza tövsiyələriniz də ola bilər ki, bugünkü jurnalistlər, xüsusilə də təhsil jurnalistlərindən söhbət gedir, öz fəaliyyətlərində daha çox hansı problemlərlə rastlaşırlar və bunlardan çıxış yolları nələrdir, necə diqqət etməlidirlər bu məqamlara? Mən əvvəl də qeyd elədiyim kimi, Azərbaycanda təhsil üzrə xüsusi ixtisaslaşmış jurnalistlər olmadığından, bu, yəni Azərbaycanda fəaliyyət göstərən 5-3 deyək ki, müstəqil medianın, yəni profilli medianda deyək ki, təhsillə bağlı medianın, o cümlədən Elm və Təhsil Nazirinin özünün resursunda olan bir neçə qurumun tərkibində fəaliyyət göstərən jurnalistlər var ki, burada da təəssüflər olsun ki, yenə də müəyyən boşluqlar yaranır. Məsələn, deyək ki, biz maddi sıxıntı çəkdiyimiz üçün, o cümlədən elə bilən bu, mən digər həmkar saytlara da aiddir ki, artıq gənc, deməli, məzunlardan və yaxud da ki, tələbələrdən özümüzə əməkdaşlar cəlb eləyirik fəaliyyət üçün və onlara müsahibənin seçilmə qaydasını, metodunu, kurikulum nədir, Bolonya nədir, kredit nədir, bu terminləri hələ yeni öyrənir, başa çatır ki, artıq başqa bir böyük imkanı olan saytlardan, mediyadan əlavə təkliflər gəlir və nəticədə biz həmin adamı, həmin jurnalisti daha doğrusu təhsillə bağlı əlaqəsi olan jurnalisti itiririk. Deyək ki, dəvət olunduğu yerdə təkcə onu birbaşa təhsillə bağlı yönləndirmirlər, artıq orada sosial işə də, nə bilim, siyasi məsələlərə də, müsahibələrə də hamısını göndərirlər və nəticədə bizdə artıq yenə uduzan, itirən təhsil jurnalistləri olur. Yəni, bu sırada bir müəyyən qədər boşluqlar yaranır. Mən əlavə olaraq bir neçə məsələni qeyd eləmək istəyirəm. Təhsil jurnalistləri ilə bağlı xüsusi təlimlərin keçirilməsinə ehtiyac var. Bu yaxınlarda elə Azərbaycanın təşəbbüsü ilə keçirilən
təhsil ekspertliği necə olmalıdır bir görüşü keçirildi. Yaxın qardaş Türkiyə dövlətindən iki mütəxəssis bu məsələ ilə bağlı bir müzakirədə iştirak edirlər. Bizdə məlum oldu ki, artıq deməli Türkiyədə bu məsələ tamam Azərbaycandan fərqli qurulub. Məsələn, orada deyək ki, hər deyək ki, orqanın televiziyanın və yaxud da ki, mətbuat orqanının özünün həm deməli eksperti var, eyni zamanda o sahəni əhatə edən jurnalistləri var ki, yəni biz əvvəl qeyd elədiyimiz kimi, bizdə bu adətən təsadüf edir 90-cı illərə qədərki dövrə. Yəni o vaxt mərkəzi orqanların hərəsinin özünün ayrıca şöbələri vardı məsələlərlə bağlı, amma təəssüf olsun ki, bu sonradan inkişaf eləmədi və bu müstəqillik dönəmində çox sayılı qeydiyyatdan keçən mətbuat deməli, nümayəndələr hər kəsən özü formalaşdırmağa çalışdı və ya da problemi sadaladığımız kimi. Bu yaxşı olar ki, bir mərkəzi orqan tərəfindən Azərbaycan, bizim də təhsil jurnalistləri arasında bir treninqlər keçirilsin, bu sistemin mahiyyəti izah olunsun, başa salınsın və onun seçəcəyi auditoriya məyən olunsun və ona uyğun deyək ki, davranış sərgilənsin. Məsələn, deyək ki, bugün sosial medianın, o cümlədən digər mətbuat orqanında gedən yazılar artıq təhsil jurnalistləri üçün də müəyyən problemlər yaratmağa başlayıb. Deyək ki, bir informasiyanı dəqiqləşdirmək, onun haqqında bir material hazırlamaq lazım gələrsə, lazım gələndə artıq onu deməli, çətinliyi nədə başlayır? Sosial mediyada onun müzakirəsi artıq açılır, geniş müzakirə olunur və artıq orada ya müəllim, ya məktəb, ya nüfuzlu bir deyək ki, təhsil adamı vəziyyəti bir şübhə altına düşür. Amma biz bunun operativliyini təmin edə bilsək, o təhsil jurnalisti birbaşa ya məktəb rəhbərliyinə çıxa bilsə baş verən hadisə ilə bağlı, ya tutaq ki, o məsələ ilə bağlı operativ olaraq həmin qurum özü cavab, açıqlama versə, sosial şəbəkədə məsələlərin bu qədər uzanmasına ehtiyac yaranmaz. Daha doğrusu fikir istiqamət düzgün gedər. Amma təəssüflər olsun ki, bu hal bizdə baş verir və xatırlayırsınız elə bu uzaq keçmiş deyir, yaxın bir ay ərzində sosial mediada yayılan videolar, xoşa gəlməz halların hamısında müəllimlər xüsusi olaraq ittiham olundu. Bizim Elm Təhsil Nazirinin özünün də bir təşəbbüsü oldu ki, müəllimlərin nüfuzunu qoruyaq. Yəni, bunun üçün də, belə deyək də, bir xüsusi hazırlıq kursu görmüş, ya beynəlxalq təcrübəni də öyrənmiş şəxslər lazımdır ki, təhsil jurnalistlərinə treninqlər keçsin, ixtisaslaşma ilə bağlı müəyyən təlimatlar, dünya təcrübəsinin tətbiqi öyrədilsin. Bu halda müəyyən məsələlərə nail olmaq olar. Çox təşəkkür edirik Məzahir müəllim. Bugün verilişimizdə bizimlə bərabər canlı bağlantıda olub, mövzu ilə bağlı ətraflı şəkildə suallarımızı cavablandırdınız. Mən təşəkkür edirəm. Çox sağ olun.